Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Mən də öz növbəmdə Həzrəti İmam Hüseyn Ağanın bu müsibəti münasibəti ilə Muharrem ayının bu əzəməti münasibəti ilə bütün Əhl-i Beyt aşiqlərin Allahdan onlara əcir və mərhəmət diləyirəm. Və sözümə İmam Şafii'nin bu kəlməsiylə istəyirəm başlayam ki, İmam Şafii buyurur: Ya Əhl-i Beyti Rasulullah Peyğəmbərin Əhl-i Beytinə xitab eləyir. Sizi sevmək fərzun, sizə məhəbbət bəsləmək vacibdir. Quranda Allah onu bizlərə bəyan eləyir. Kefakum min azimil qadari annakum men lem yusalli aleykum la salata leh. Ey peyğəmbərin ailəsi, ey peyğəmbərin əhlibeyti, sizə bu qədər fəzilət bəs eləyər ki, sizə salavat göndərməyənin namazı batıl olar. Namazda sizə salavat göndərməyənin namazı batıl olar. Allah əhlibeytə bu qədər əzəmət verib, izzət verib. Ya İmam Hüseyn, hər kəs ki Hüseyn tək olmaz aşiq, hər kəs ki Hüseyn tək olmaz aşiq, zövqi ələmi səfanı bilməz, nuş eyləməyən meyi bəlanı, keyfiyyəti kərbəlanı bilməz. Ağlar bu əzadə hər zaman bəs, zər qədrini bil, zər o mükəlləs, böylə bir əzanı bilməyən kəs, xasiyyəti kimiyanı bilməz. İzhara gəlib, mahi mühərrəm, məhərrəm ay gəlib, İnşallah üzümüzə aşura gəlir. Qan ağlayır onda əhli aləm, göz yaşı ilə tutubla matəm, bicanə bu macəranı bilməz. Bir qurbəti Kərbəla diyarı, Musa onun oldu bu qərarı, hər kim tanımaz Hüseyni zari, hər kim İmam Hüseyni tanımasa, tur üzrə olan liqanı bilməz. Ol şahidi mənbəyi müsarif, kim nəqdi xulusi onda salif, hər kəs ki deyil imamı arif, hər kim öz dövrünün imamını tanımasa. Çün Peyğəmbərimiz buyurub hədislərində, hər kəs ki deyil imamı arif, o mərifəti xudanı bilməz. Mən də tamam İmam Hüseyn aşiqlərin, onların ki ürək İmam Hüseynin məhəbbəti ilə döyülür, hər yerdə, Türkiyədə, Azərbaycanda, Rusiyada, hər yerdədirlər, mən də onlara təsliyyət ərz edirəm inşallah. Bu şeiri ki bizim gözəl liderimiz Hacı Şeyx Səlahəddin Özgündüz ağanın gözəl mərsiyələrindəndir, o yazıb inşallah, mən də onu oxuyacağım inşallah sizin xidmət üzrə. Bismillahirrahmanirrahim. Ya Rahmanu Ya Rahim. Assalamu aleyke ya Aba Abdillah. Əsl bağd xəzan gülzari dinə, əsl bağd xəzan gülzari dinə, bu dağlar bülbül ağlar, gül ağlayar. İmam Hüseynin qəminə tamam aləm ağlayar. Ay ürəyin qəminə qurban olum Hüseyin. Soldu Zəhra gülüzdanı çəməndə, Süsən ağlar, çim ağlar, sümbül ağlar.
Görünce çöllerde Hüseyin yalnız, ay yalnız canına kurban olum ağam, ağam, ağam. Görünce çöllerde Hüseyin yalnız, sahibi Zülfikari düldül ağlar. Söndü ocağı evladı, çağının çoğun mekan seyidi Resul ağlar. Ay İmam Hüseyin'e demeli derdi olan, ay her yerde İmam Hüseyin'e azaz ağlayan. Hüseyin'in ziyari yandı susuz dayı, Hüseyin'in ziyari yandı susuzdan. Ferhat ağlar, Dicle ağlar, Nil ağlar. Yaralı ağam eyvah, Hüseyin'in ziyari yandı susuzdan. Ferhat ağlar, Dicle ağlar, Nil ağlar. Kavruldu çöllerde ey Tami sen, kavruldu çöllerde ey Tami Hüseyin. Rüzgar ağlar, güneş ağlar, çöl ağlar, yaralı canına kurban olum ağam. Eyvah yaralı ağam, ayaman, ayaman, ayaman. Hudaya, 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 bizleri bu dünya ve ahiret İmam Hüseyin ağadan ayrı zalma. O ağanın qəbri Kərbəlanı görənə görməyənə nəzib elə. Hər yerdə Hüseyin deyilib, biz ora cəm olub ağlamışıq. Amma ürəkdən ağlamağı, doyunca ağlamağı, Kərbəlaya ağlamışıq ya Hüseyin. Adına qurban ya Hüseyin. Ay, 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 ay. Aşura günündə xanım Zeynəb, İmam Hüseyin'in o qəhrəman bacısı Zeynəb gəldi dayandı təllin üzdündə. Dedi zalim Şimrə, dedi zalim dayan, amandı dayan. Arzu sinə yetirim zalim, gedim qoy balalarını baş üstünə gətirim. Dayan amandı dayan, qoyma nari. Qəmdə yanım zalim, o qədri kəzmə başım, bir də başinə dolanma ay zalim. Eyvah yaralı qardaşım, eyvah. Xanım Zeynəb elə sözlər dedi, valla əbqəd kullu əduvim və sədiq. Dostu da ağladı Zeynəbin sözləri, düşməni də ağladı. Zeynəbin indi də hicranı xiy qəlbim paralar.
gördü Şimran'da kılınç, başı bedenden aralar, dedi ay zalim utan, ben bu zaysız yaralar çıkmazan erşi Xuda üzdüne yoktu haberi zalim çıkmazan erşi Xuda üzdüne yoktu haberi Tur Sinalde bura bari çıkar çekmelerin fəxlən əli Kəbil vandil müqəddəsi tuval Kəbil vandil müqəddəsi tuval Dedi Hüseyin Mən bu çölə adamlarımla gəlmişdim Qardaşlarımla sənlə gəlmişdim Hüseyin can Mən bu çölə gələndə Kərbəlaya gələndə Bəlfəzlim vardı Qasimim vardı, Əli Əkbərim vardı Hüseyin bu yerə gəlmişdim İzzət ilə yavər ilə İndi Şamə gedirəm Şimrə cəfa pərvər ilə Hüseyin dur dua ilə məni Bu kəsilən əllər ilə Ay qardaş Eyvah yaralı qardaşım Ay, ay, ay. Bir gündə balalar əlindən gedən Hüseynim ey, ay. Şimri məlun, şimri zalim İmam Hüseyn ağanın başını bədənindən ayırdı Ravi hilalı deyər mən gördüm İmam Hüseyn'in yaralı başın basıp bağrına Şimri zalim oturup bir yanda ama gözlerinden yaş gelir Hilal diyar dedim zalim niye Hüseyin'i öldürdün ama yağılır sana Dedi Hilali, Hilali, Hilali Mən Hüseyin'in başım bədənindən ayranda Gördüm qulağıma bir səz gəli Yaralı balam eyvah Yaralı ya Hüseyin ay, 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 ay. Ayadına qurban olmağa Hayatıma kurban olum Ya Hüseyin eşkü ve dil bağlamak izzetti bize Dilleri mühnetü ve dağlamak izzetti bize Senin adınla vurulsa hayana qara ələn Yığışıb orada əzal saxlamaq İzzətli bizə Hüseyin can qavra köynə geyərik Bayramada düşsə yasun Qavra köynə geyərik Bayramada düşsə yasun Dərbədər itirət və ağlamaq İzzətli bizə yasun Abu Abdillah Ala lanatullahi ala al-qawm al-zalimin Faseya'lamun lazina zalamu ayyamun galabin yanqalibun Şahamanam ki sənə ruzu şəb nəvaxanam Misal-i şəmiyaza məhvilində suzanam Allah bu dünyada və ahirətdə Əhl-i beytin haqqında zülm eləyənlərə İmam Hüseyn ağanın qatillərinə Allah lənət eləsin Və ağamızın məhəbbətin, Peyğəmbər və Ali Peyğəmbərin məhəbbətin, övladı Peyğəmbərin məhəbbətin Allah qəlbimizdə günü gündən artıq eləsin. Hər kim oldu dəhridə bir məhli qanun aşiqi. Bu dünyada hərə bir şeyə aşiq oldu. Hər kim oldu dəhridə bir məhli qanun aşiqi. Biz də olduq bir Hüseyn, bir Kərbəlanın aşiqi.